Uşaqlarda və yeniyetmələrdə fiziki inkişafın göstəricisi olan kütlə boyun artması üçün Trimetabol preparatı ən güclü vasitədir. Erkən yaşlı uşaqlar və yeniyetmələr arasında tez-tez iştahsızlıq, çəki azlığı və boy ölçülərinin normadan az olması kimi fiziki inkişafdan qalma halları müşahidə edilir. Statistik məlumatlara əsasən valideynlərin pediatra müraciətinin əsas səbəbi uşaqların iştahsızlığı, boy və çəki inkişafının geri qalmadır. Bu nöqteyi nəzərdən bu problemi aradan qaldırmaq üçün ən geniş tətbiq olunan və dünyanın ayrı-ayrı ölkələrində çox istifadə olunan preparat Trimetabol preparatını sizə tövsiyə edirik. Trimetabol preparatının tərkibinə daxil olunan komponentlər uşaqların fiziki inkişafının ahəngdar olması üçün şərait yaradır. Belə ki, iştahsızlıq, boy və çəki inkişafının ləngiməsinə səbəb olan bütün amilləri aradan qaldırır. Uşaqların onu gündə 3 dəfə yeməkdən 30 dəqiqə, 1 saat əvvəl qəbul etmələri bununla bağlı olan bütün problemlər, yəni iştahsızlıq, çəki və boy artmalarının bütün amilləri aradan qaldırır.